çox düşür. Bir də məndə əyrilik var. Sizi elə gözəl düzəltmək istəyi bir yarandı məndə. Cüzgüləriniz balacadır deyə çox gözəl alınacaq. Nə eləsənsə əla olunacaq. Çünki üzünüzdə artıq ət yoxdur, piy yoxdur və mən istədiyim kimi o istədiyim şeyə sala bilərəm. Belə üzlər görəndə çox sevinirəm bu arada deyim. Çünki onu əritmək falan lazım olmur da. Yəni adətən mən birinci deyirəm ki, əritmək lazımdır, piyləri götürmək lazımdır ki, üz arıq olsun balaca. Sizdə zaten balacadır üzünüz, sümükləriniz biraz çıxır, onu elə itirəcəm ki, bilinməsin. Hə, çünki Və buranız biraz kobud görsən, Hə. onu da massager eləyəcəm. Bu prosedurlar sizi nə edəcək? Çox incə, incə tərzdə, bilinməyən tərzdə çox gözəl dəyişim olacaqsınız. Nə yorğunluq görsənəcək, fresh və üzünüz o necə şəkillərdə də insan üzünü Photoshop eləyəndə necə gözəl görsənir, hər yeri hamar. Elə bir nəticə alacaqsınız sizdən. Çox uyğun. Əsas o bu Amma saatlər dediklərim bitəcək də, tam bu gün vurmaq. Dediyimiz hamısını eləsək, bəli. Çünki bu məndə bura çox arıqdır. Bura var, bura yox, bura belə Bəli. görünür. Hamısını eləyəcək, hamısını. Hamısını.